İmanın möhkəmliyində və əqidənin sabitliyində hər birimiz üçün təhriflə ideoloji, psixoloji mübarizə aparmaq vacibdir. Çünki mənə təqdim olunan din ifadələri, din informasiyaları məni formalaşdırır və mən formalaşdığıma uyğun həyat xətti seçirəm. Ona görə də əldə elədiyim məlumatlar içərisində təhrif xəstəliyinə düçar olmamaq böyük imanın mühüm tələbidir. Təhrif adi insanların subyektiv fikirlərindən yaranmış bir xətadır. Allah adına danışılan zaman. Uca Mövlamızın vilayətinin müdafiə olunmasında vacib məqamlardan biri təhrif dərsini bir dövrə yaxşı oxumaqdır. Çünki bugün onun vilayətini sabit edən Qədirxum hadisəsi tarixi və sənəd cəhətindən təksib oluna bilmədiyi üçün məna və dəlalət cəhətindən təhrifə məruz qalır. Sənədini inkar eləyə bilməz, kimsə deyə bilməz ki, Qədirxumda belə bir hadisə olmuyor. Kimsə bunu deyə bilməz. Kimsə deyə bilməz ki, Peyğəmbərimiz Əmirül-Möminin ağamızın haqqında mən kimin mövlasıyam, Əli onun mövlasıdır kəlməsini deməyib. Kimsə bunu iddia edə bilməz, iddia edərsə özünü rəzil edər. Yəni, bütün dini ədəbiyyat yolunu bilən adamlar Qədirxumun necə mütəvatir olduğunu, necə dərin, kəskin sənədlərlə sabit olduğunu bilir. Bəs neyniyək? İşlənən kəlməsinin mənasını təhrif edək. Mövla dedikdə Peyğəmbərin məqsəd dediyi mənaları yox, başqa bir mənaya cəlb edək.